Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Sizin dronlarınız əsgərlərimizi öldürür. Konkret AS xəbər verir ki, bunu aprelin 4-də Rusiyanın Türkiyədəki səfiri Aleksey Yerxov Aydınlıq qəzetinə müsahibəsində deyib. O bildirib ki, Türkiyənin Bayraktar 2 döyüş pilotsuz uçuş aparatlarının Ukraynaya təhvil verilməsi Rusiya cəmiyyətində ağrılı şəkildə qarşılanır. Daha əvvəl Türkiyə Xarici İşlər Nazirliyinin nümayəndəsi bildirib ki, PUA-ların tədarükü yardım yox satışdır. Xatırladaq ki, Ankara həm Rusiya, həm də Ukrayna ilə əlaqələrin inkişafının tərəfdarıdır. Türkiyə Ukraynaya bayraqdarlar verir, eyni zamanda dövlət qurumlarının bu prosesdə iştirak etmədiyini, çünki bunların Kiyevdən şəxsi alışlar olduğunu iddia edir.